Neyinir telefon? Akşam biz dedik. Oğlum, yani telefon şakanıydı. Biz onu irad bildirdik, o düzgündür, o başka. Bayan, ama tam, ki, böyle Gülhamın anası bakır uşaqlara da, sizde kim bakacak, onu bilmek istiyorum. Belki hele sizde yaxşıdır, hele diyek size gitsin. Ben, analığım, sen işleyirsen, işlemiydi. Kentte iş tapıldı, ben hiç işleyirəm kentte. Deyirsiniz ki, bakabileceksiniz. Bayram, ay ki, bayramın fikri yaxşı fikirdir. Bir şartla bayram. Aliment xanımdan istəmirsən, elə mi? Yox. Ve gelende de karşılık uşağlarla... Valla çay da koyayım, yemeği de yiyelim, uzak yol gelirim. Analığın fikri necədir? Analığın... Hala. Mən, bakışlı, mənim kızımı əli saxlayır. Gediz, bak, kızı nətər saxlayır onu. Mən analığıma razıyam. Qədim qanunlara göre... Valla, mən razıyam analığıma. Bayram, bayram, icazə ver, İslamın qanunlarına göre de, qədim qanunlarına göre de, uşağlar daha çox atada qalmağa üstünlük verilirdi. Çünkü ata məsuliyyət daşıyır. Onların talihine. İndiki qanunlar fərqlidir. Biraz o qanunlar. Bu teslimdən çıxa bilmirəm. İslamda elə qayda yoxdur. Var idi, var. Ancaq bayramın deməyi ki, maşını verirəm, bir de sürücü tuturam. Sən arxada oturacaqsan. O düzgün deyil axı, boşanandan sonra ay bayram. İxtiyarın yoxdur sən o qızın həyatına sürücü tutasan. Belki siz tutan sürücünü istəyir. Maşını verirsən, sürücüsüz ver. Gitmişəm bu palçığın içinə. Düz axırım da gideceğim çıxana kimi uşaqlarımı alacağım onun eline. Ama olacak abi. Ölsem de uşaqlarımı elinde alacağım. Mən uşaqlarımı geri gelmişim ayağımı zırmıyor. Başka kişiler kimi dağın dibinde mən gizlememişim. Kişi kimi gelmişim oturmuşam burada. Gel burada de kime uşaqımı ama gelmişim oturmuşam burada. Bayram düzgün deyir. Bayram salam aleyküm. Verer hiç sana bence verer. Yaxşı danışsan uşaqları verer sana. Düzgün sakit danışsan. Alo. Bəli bəli buyurun. Necəsiniz? Yaxşı, siz necəsiniz? Canlı efirdəsiniz. Sizin studiyaya getmək ki. Yox, yox. Yox, indi getmir. Bəli. Buyurun. Buyurun. Aha, bir dəqiqə. Buyurun. Her vaxtınız xeyir, xoş gəldim bana. Her vaxtınız xeyir. Sizi və studiyada yerləşən sizin ekspertləri salamlayıram. Çok sağ ol. Mən əsasən zəng eləmişəm Gülxanımla bayram üçün. Bəli. Demək bu bayram sizin sayənizdə, sizin tapşırıqlar əsasında biz bayramı işə düzəltmişik. Yo, mənim tapşırığım yoksa ama mənə görə eləmişsiniz. Mən bayramı işe düzeltməmişim. Mən Gülxanımı işe düzeltməmişim. Mən bayram işe düzeltməyib, fevral ayının 14-ü, 15-indən bayram işe çıxacaq. Bəli, çok yaxşı. Bayram işe çıxacaq, lakin bayram, bayramda nətər deyim, belə bir deyim ki, çok güclü xasiyyət var, yox. Bayramın işini neye göre düzeltmişik ki, bayram uşaqlarına sahiblensin. Bəli, çok sağ olun. Biz ne yeniriksə uşaqlar için? Sahiblensin ve mən... Bəli, en önemli odur ki, orada mən, nə bayrama, nə Gülxanıma heç üstünlük mən vermirəm. Sadece olarak 3 tane körpə var. Bəli, bəli, bizim bütün adımlarımız uşaqlar içindir. Mən sizə söz verdim ki, indi qış aydı. Mart ayının 10-undan Novruza kadar bayramın evin, bayramı yok, Nurağa kişinin evini tam təmir etdirəcəm, yaşayış sahəsində uyğun getirəcəm normativlere. Çok sağ olun. Lakin Gülxanım xanım o kəbin kağızını versin ki, Gülxanım boşanmağa gəlibsə, 4 aya boşan ərzəsini verməyib belə. Versin. Verib mart bir dəqiqə proses təyin olunubdu. Özdə vəkildədir. Onda belə çıxır ki, bayramı siz göndərmisiniz bura. Mən onu deyəcəydim. Bayram bayaqdandır uşaqlarımızı darıxıram, onlarsız qala bilmirəm. A, kişi göndərib deyib ki, get uşaqlara gətir, iş verirəm sənə. Atasını da evin təmir elətdirirəm. Ona görə gəlmisən də bayram. Bayaqdandır biz, mən də inanmışdım ki, uşaqlara görə gəlmisən. Yok, kəbin sen hacıyla da körpüleri yandırma, gördün? Ay bayram, ay bayram. Gülxanım tərəfi tuturam mən. Sən səndin tərəfini. Mən Gülxanım tərəfi tuttum bu dəqiqə. Mən deyirəm ki, sən bayaqdan dediklerin hamısı bu kişinin sözleridir. Kişi göndərim səni.
məni. Şirikəndə Allah bəlasını versin. İş verib deyə gəlmisən. Yaxşı sən Allah. Mən də bayaqdan inanmışdım ki bu hatalıq işdir. Gül xanım mən danışıram imkan ver. Bayaqdan inanmışdım sənə hörmətim artmışdı. Mən burada deyim sənə ki iş verilən bir şərtlə hamı da eşitdi burada. Getsin uşaqları gətirsin, atasını da evin təmir elətdirəcəm. Sən buna görə gəlmirsən də uşaqların üçün. Buna görə gəlmirsən. Mən sevinmişdim, Xoşqədəm xanım. Mən sevinmişdim ki, bayram yaxşı atalım, atadır. Elə fikirləşirdim artıq. Bu nə deyir? Bu nə iyiləşdikdir? Sözüm var. Uşaqlardan silah kimi istifadə edirlər. Gül xanım da bayram da iki yüzdə. Uşaqlar bunların ikisinin əlindən alınmalıdır. Mən ikisinin əlindən alınmalıdır. Qoğusunu gəlini qoğunu de onu qarı tərəfini saxladı. Hər ikisini. Heç də heç də can şəhidim. Mənim qoğum gəlimimizin nə bilir filan kəsi qulağımızı gəlmədi. Dərdən uzağa. Belə onun tərəfindən çıxırsınız. Gül xanımı deyinəm. Çıxıram getirəm səhər kənta. Gül xanıma 3 gün vaxt. Mənim balaca gəlimimizin nə mi anasının bibisi qızı, öz bibisi qızı, xalası gəlinidir. Belə qohum olur. Yox, elə mən bilməmişəm. Bura gələndən sonra özləri deyib. Hiç de adiyyatı yok sənin dediğin sözü. O gəlimimizin bibisi qızını da tanımıram. Yeni qohumun uğurlu xeyirli olsun. Ya qohum olanda ne olur, ne olur? Kəbika qızını isə Zülfiyə xanımısını çıxdırır. Bunu deyib kim ne icaz alar, kim deyə... Mən təklif edirəm ki, bu qohumluğun şərəfinə axşam bir tort alasın. Yox, iki aydır bilirəm, üç aydır bilirəm qohum söhbətini. Ancaq ki, tanımadığım adamlardır, şəxsən tanımıram. Kişi gətiribdən bura, o hiç kömək eləyək, kişi falan aydın. Mən nə deyirdim burada, dedim ki, mən param boşanıram. Bu nə deyib, köçü, üç dənə yerdə köçü var. Gül xanım, bircə dəqiqə xayiş edirəm. Deməli, Gül xanım xayiş edirəm. Yerindən duran Gül xanımı müzakirə. Zülfiyyə xanım, icazə verin. Bir dəqiqə. Deməli, mən nəyə əmin oldum? Bu Gül xanımın məsələsində də bir daha əmin oldum. Gül xanım, sən sənə çörək verəm. Sənə, nə olsun mən tapışırmışam? Mən çox adamdan nəyisə xayiş eləmişəm. Amma ürəklə sənin arxanda dayanan hacının burada demədiyin söz qalmadı, Gül xanım. İmumiyyətlə, mən sizə bir şey deyim. Deyir bir icazə... Bir dəqiqə, icazə verirsən. Deyir bir insanın... Ay bala, bir dəqiqə dedim. Bir dəqiqə icazə ver. Mikrofonu qoy yerə. Bir insanı, bir insanı, bax, bunu unutmayın, əz tamaşaçılar. Unutmayın. Bir insanı tanımaq istəyirsin isə, bax, onu beləcə yavaşca ilə yavaş ayağını basın, onun necə bir olduğu açıq aydın görünəcəkdir. Və emosionalam, çılğınam, dediyim sözü bilmədim deyə bir şey yoxdur. İmumiyyətlə, mən yeni bir qərar vermişəm. Mən çalışıram ki, mənim ətrafımda, hətta bax, bura çağırdıqlarım belə təmkinli olsunlar. Müdrik olsunlar, çılğın, emosional insan bura gələn bunlara hansı məsləhəti verəcəkdi? Deyəcəkdi ki, qaynanan sənə söz deyəndə qalx ayağa, qaynanan üstə elə şey yoxdur. Çılğın, emosional yox, onların deyəcəyi söz bəlkə də səni yerə çırpacaq, bəlkə göyə qaldıracaq, bəlli deyil. Müdrik və təmkinli, səbirli insanlar. Bu qədər. Qısa bir aradan sonra bayramın maşını gəlir.